Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 21 aprel 2024 tarixində keçirilmiş 90 simlər üçün buraxılış imtihanında düşən riyaziyyat suallarının izahını verəcəm. 61-ci sualda deyir ki, M parametrinin hansı qiymətində tənliyinin 2 bərabər kökü var? Tənliyin 2 bərabər kökü diskriminant 0-a bərabər olanda olur. Ona görə buradan diskriminantı tapırıq. B kvadratı, yəni 2M-in kvadratı çıxılsın 4AC. Bu da C mənfi olduğuna görə artıq bu üstə gələ çevirir. Çıxılsın M çıx 2. Bu həll edirik. Yəni 0-a bərabər edirik və M-i buradan tapırıq. 2M-in kvadratı 4M kvadratı üstə gəl. 4M çıx 8 bərabərdir 0. Buradan hər tərəfi 4-ə bölsək. M kvadratı üstə gəl. M çıx 2 bərabərdir 0. Və diskriminantla M-in qiymətlərini tapırıq. B kvadratı 1 çıxılsın 4AC, C mənfi olduğuna görə üstə gəl olur. 4-2 yabanda 8, 9 alınır diskriminantın qiyməti. M1 bərabərdir, mənfi 1 plus 3 böl 2, 3-dən 1 çıxanda 2 eləyir, 2-2 yabanda 1. M2 də bərabərdir, mənfi 1 çıx 3 böl 2, bu da bərabərdir, mənfi 4, mənfi 4-ü 2-yə böləndə cavab mənfi 2. Deməli, buradan tapdıq ki, M-in 1 və mənfi 2 qiymətlərində bu tənliyin 2 bərabər kökü var. Doğru cavab 61-də C variantı. Növbəti 62-yə baxsaq, A, B-yə paralel olarsa, Y bucağını X və Z ilə ifadə edindir. Y bucağı, aha, bax, buradakı bucaqdır. Bunu X və Z ilə. X bucağı da buradakı bucaqdır. İndi belə yazaq da. Bax, bu paralel düz xət. Bu da onları kəsəm. Burada Y bucağı ilə Z bucağı, deməli, uyğun bucaqlardır. Uyğun bucaqlar bir-birinə bərabər olur. Yəni, buradan alıram ki, Z Y-ə bərabərdir. Bax, yazıram. Z bərabərdir Y. Sonra. Buradan da iki paralel düz xətt, bu da onu kəsən olsa, burada isə, deməli, x bucağı, belə yazıq da, bu bucaqla uyğundur, x bucağı bu bucaqla uyğundur və bu x bucağıdır, onda bu bucaq, x bucağına qonşu olan bucaqdır, 180 çıx x-də, deməli, bunun qiyməti 180 çıx x-dir. İndi, bax, bu üç bucaq, belə yazaq, deməli, bax, bu üç bucaq burada bu şəkildə bir üç bucaq alınır. Bucaqlarından biri Y-dir, biri Z-dir, biri də 180 çıxılsın X-dir. Ondan, üç bucağın, daxili bucaqların cəmi 180 dərəcə olaraq, bunların hamısını topluyuram, tapdığım bucaqları və 180-ə bərabər edirəm. Z-in də Y-ə bərabər olduğunu bilirəm. Z-in Y-ə bərabər olduğunu bilirəm. Və bizə deyir ki, Y bucağını X və Z ilə ifadə edin. Amma da buna ehtiyac yoxdur ki, bunun buna bərabərliyinə. Buradan Y-ə tapıram. 180-dən 180 çıxanda 0. Buradan da Y bərabərdir. Y bərabərdir. X bu tərəfə keçir, Z də bu tərəfə keçir. Deməli, Y bərabərdir. X çıxılsın Z-ə. Doğru cavab A variantı. Növbəti 63-də həm 2-yə, həm 3-ə bölünən ədədi göstərin. Həm 2-yə, həm 3-ə bölünən ədədlər. Deməli, əvvəlcə 2-yə bölünənləri seçək. Sonra cüt rəqəmi növbətən ədədlər 2-yə bölünür. Bunu S-ni çıxıraq buradan və yeni çıxıraq. 3-ə bölünmənin qaydası isə rəqəmləri cəmi 3-ə bölünən ədədlər 3-ə bölünür. Baxıram, bu rəqəmləri cəmi 6 plus 1 plus 2 plus 4 eləyir 13. 3-ə bölünmədiyinə görə bu ədəd 3-ə bölünmür. Növbəti buna baxıram. 6-ın üstünə 5 gələndə 11 eləyir. 11 3-ə bölünmədiyinə görə 3-ə bölünmür. Burada isə 6-ın üstünə 1 gəlirəm 7, 7-ın üstünə 8 gəlirəm 15, 15 3-ə bölündüyünə görə deməli 1608 də 3-ə bölünəcək. Və eyni zamanda 2-yə də bölünür. Doğru cavab D variantı. Növbəti 64-də deyil, motorlu qayığın çayın axını ilə sürəti 20,4-dür. Çayın axını ilə sürəti. Deməli, çayın axını ilə gedəndə çayın sürəti üzərinə gəlirik qayığın sürətini axını ilə gedəndə. Çayın axını ilə sürəti 20,4-dür. Deməli, bu 20,4-ə bərabərdir.
Axına qarşı isə 15,6-dır. Axına qarşı sürətdə isə qayığın sürətindən çayın sürəti çıxılır. Və bu da 15,6-dır. Çayın sürətini bizdən soruşur. Burada ikinci tənliyin hər tərəfini mənfi 1-ə vursaq, tənliklər sistemi kimi tərəf-tərəfə toplasaq, əvvəlcə mənfi 1-ə vuraq. Birinci olduğu kimi qalır. İkincini vurduq. Mənfi 1 qayıq plus V çay bərabərdir. Mənfi 15,6. Deməli, belə toplasaq bir-birinə tənliklər. Qayıqlar, qayığın çıxılsın V qayıq 0 elədir. V çayın üstə V çay 2 V çay bərabərdir. 20,4-ün üstündə mənfi 15,6 gələndə təbii ki çıxılır. 8, 9-dan da 5 çıxanda 4. 4,8. V çay da bərabərdir. 4,8-i 2-yə bölürəm. 2,4 doğru cavab C variantı. Növbəti 65-də ifadənin qiymətini hesablayın. 64-dən, bax bu 64-dən kök 8 çıxır. 2 vurulsun 8 olur. Bu da 2,8-də 16. 16-dan da kök çıxır 4. Doğru cavab 4 B variantı. Növbəti 66-ya baxsaq, bu ədədlərin ədədlər arasında neçə tam ədəd var? Deməli, baxırıq. Mənfi 3,8 ilə 4,82 arasında hansı tam ədədlər var? Təbii ki, mənfi 3, mənfi 2, mənfi 1. Tam ədədlər dediyin görə 0-ı da burada yazırıq. 0, 1, 2, 3 və 4. Bunlar yerləşir. 3, 4, 4, 8 dənə tam ədəd var. Doğru cavab A variantı. Sonra növbəti 67 ifadəsinin vuruqları ayırın. Buradan 3 anı mötəzə xaricinə 3 anı yox, 3-ü çıxarda bilmirik. Bir dəqiqə. Aha, buradan anı mötəzə xaricinə çıxartsaq 3A çıxılsın 2 qalacaq. Doğru cavab Y variantı. Növbəti sual. Deyir, 200 ədədi 1, 3, 6 nisbətində 3 hissəyə ayrılmışdır. Alınmış ədədlərdən böyük ilə kiçiyinin fərqini tapın. Bir kontransfer əmsalı götürsək, onda hissələrimiz olacaq K, 3K, 6K. Bunların cəmi 200-ə bərabərdir. 10K bərabərdir 200-ə. K da bərabərdir 210-a böləndə 20-yə. K 20-dir. İndi ədədlərdən gəlin böyüyünü tapaq. Böyüyü təbii ki 6K-dır. 6-nı 20-yə vuranda 120-dir böyüyü. Kiçiyi isə K olduğuna görə 20-yə bərabərdir. 120-dən 20 çıxırıq. Doğru cavab 100-Y variantı. Növbəti 69-da deyir, ABC üçbucağının sahəsi 68-dir. A, B, C üçbucağının sahəsi 68-dir. C, B, D üçbucağının sahəsi 24 olarsa, A, D, C-nin sahəsini tapın. Təbii ki, böyüyünün sahəsindən çıxıran bu kiçiyinin sahəsini qalır bizdən soruşan bu üçbucağın sahəsi. Yəni, 68-dən çıxacaq 24 və 44 olacaq bizdən tələb olunan A, D, C üçbucağının sahəsi. Doğru cavab D variantı. Baxaq növbəti sual. 70-də deyir ki, A nöqtəsinin koordinatları A 2-dir, B nöqtəsinin koordinatları 0, B, B-dir və bunlar C nöqtəsinə nəzərən simmetrik olarsa A və B-ni bizdən soruşur. Deməli, x1 plus x2 bölü 2 bərabər olmalıdır buna 1-ə. Yəni, burada x1 yenə də A durur, x2 yenə də 0 durur, yarısı bərabərdir 1-ə. 1 də burada y1 plus y2, yəni 2 plus B bölü 2 bərabər olmalıdır 0-a. Buradan A-nı və B-nin qiymətini tapırıq. A bərabərdir 2-yə, B də bərabərdir 0, 2-yə vanda 0 eləyir. Burada 2 üstə gəl, B bərabərdir 0, B də bərabərdir mənfi 2-yə. Deməli, A 2, B isə mənfi 2 olmalıdır. Doğru cavab Y variantı. 71-də deyil, nəzrin öz puluna 7 dəftər və 3 karandaş ya da 5 dəftər və 7 karandaş ala bilər. Dəftərin qiyməti, karandaşın qiymətindən neçə dəfə çoxdur? Nəzrin pulu bilmirik nə qədərdir. Deyək ki, bir dəftərin pulu x manatdır. Bir karandaşın pulu y manatdır. Və 7x plus 7 dəftər 3 karandaş alır da 3y puluna və yaxud da 5 dəftər 7 karandaş alır. 5 dəftər 5x, 7 karandaş 7y. Bunları bərabərləşdiririk. Bundan tapıram ki, 7x çıx 5x bərabərdir 7y çıx 3y. 2x bərabərdir 4y. Hər tərəfi 2-yə bölsək, x bərabərdir 2y-ə. Bizə sual verir ki, dəftərin qiyməti karandaşın qiymətindən neçə dəfə çoxdur? Dəftərin qiyməti karandaşın qiymətindən təbii ki, görünür ki, 2 dəfə çoxdur. Doğru cavab B variantı.
Növbəti 72-də bərabər sumi ödəyən natural ədədlərin hasilini tapın. Bu bərabərsizliyi hansı natural ədədlər ödəyir? 1 ilə 5 arasında. 1 də bura daxildir, 5 də bura daxildir. Yazırıq və hasilini tapırıq. 6, 6 da vururam 20-yə. Olur 120. Doğru cavab D variantı. Növbəti sual deyir ki, ifadəsini sadələşdirin. Əsaslar eynidirsə, vurmadır, qüvvətlər toplanır. Burada isə bölmədir, qüvvət çıxılır. Deməli, yazırıq A üstü 10, üstə gəl, mənfi 2. Burada da bölmə olduğuna görə çıxılsın, mənfi 3. Və hesablayıram A üstü 10-dan 2-ni çıxıram, 8 eləyir. 8-in üstünə 3 gəlirəm, 11 eləyir. A üstündə 11. Aha, burada da yəqin ki, Y variantı 11-dir elə. Doğru cavab Y variantı. Növbəti sual 74-də. Bütün 2 rəqəmli ədədlər ayrı-ayrı vərəqlərə yazılaraq torbaya atılıb. Bütün 2 rəqəmli ədədlər. Torbadan təsadüfən seçilən bir vərəqin üzərindəki ədədin 6-ya bölünən ədəd olması ehtimalını tapın. Deməli, biz baxırıq ki, əvvəlcə, bütün 2 rəqəmli ədədlər ayrı-ayrı vərəqlərə yazılaraq torbaya atılıb. Nisən 2 rəqəmli ədədimiz var. 2 rəqəmli ədədlər. 10-da başlayır, 99-da bitir. Bunu tapmaq üçün 99-dan çıxıram 10-u, üstünə gəlirəm 1-i. Və tapıram ki, 90 dənə 2 rəqəmli ədədimiz var. 90 dənə 2 rəqəmli ədəddən bir vərəqin üzərindəki ədədin 6-ya bölünən ədəd olması ehtimalını. 6-ya bölünən ədədlər hansılardır 2 rəqəmli ədədlər içərisində? Gəlin yazaq. 12, belə bir-bir də yazmaq olar və yaxud da belə də yazmaq olar. 12-də başlayır 6-ya bölünənlər. Ən axırıncısı neçədir? 6-ya bölünən 96. 12-96 arasında 6-ya bölünən ədədlərin sayını tapmaq üçün 96-dan 12-ni çıxıb 6-ya bölüb üstünə 1-i gəlirəm. Neçə eləyir? 4, 84, 6, 84-ü 6-ya böləndə 10. 4, üstə gəl 1, 15. Deməli, 15 dənə belə ədəd var 2 rəqəmli ədədlər içərisində 6-ya bölünən. Onda mümkün halların sayı 90, əlverişli halların sayı isə 15-dir. İxtisar eləsəm, deməli, 6-da 1. Doğru cavabımız olur. 6-da 1 D variantı. Növbəti sual. Deyim, mərkəzi O nöqtəsində olan çevrədə AB və AC vətərləri çəkilmişdir. Gəlin çevrəmizi çəkək. Mərkəz O nöqtəsində AB və AC vətərləri. Bu AB vətəri olsun. Bu da AC vətəri olsun. AB AC-yə bərabərdir. Uzunluqla bərabərdir. AOB bucağı 100 dərəcədir. AOB. Aha, bax, bu bucaq 100 dərəcədir. Bizdən COA-nı istəyir. Bax, bu bucağı. Deməli, bərabər vətərlərin çevrədən ayırdığı qövslər bir-birinə bərabər olur. Yəni, bax, bu qövslər bir-birinə bərabərdir. Bu, deməkdir ki, onlara söykənən mərkəzi bucaqlarda bir-birinə bərabərdir. Yəni, C, O, A bucağı da 100 dərəcə olacaq. Doğru cavab C variantı. Növbəti 76-da. B ilə C-ni birləşdirirəm. B ilə C-ni birləşdirirəm. Belə yazaq. B ilə C-nin birləşməsi. Yəni, bütün burada iştirak edən ədədlərin hərəsindən bir dəfə yazıram. 1, 2, 3, 4. Bax, bu ikisini birləşdirirəm. 1, 2, 3, 4, 6, 7, 8, 9, 11, 10 da var. 10, 11, 12. Bu birləşmə. Və onun bu birləşmədəki elementlərin A-dan fərqi. Yəni, A-da olub, daha doğrusu bu çoxluqda olub, A-da olmayanları seçəcəm. A-nı bir dənə burada yazım. 3, 6, 7, 8, 9, 10. Bax, bunları elə bil ki, çıxıram burada. 3-ü çıxıram, 6-nı çıxıram, 7-ni çıxıram, 8-i çıxıram, 9-u çıxıram və 10-u çıxıram. Yerdə qalanların bizdən sayını soruşur, eyni soruşur sayını. Gəlin sayaq. 1, 2, 3, 4, 5. 5-dir deməli, doğru cavabımız. Bax, buraya yazıram. 5, bu bizim doğru cavabımız.
77-də y bərabərdə ax² + bx + c funksiyasının qrafikinə əsasən 2a + b + c-ni bizdən soruşur. Deməli, a, c-si 4-dür, buradan görünür. Deməli, belə də funksiya x çıx m-in kvadratı + n. Burada təpə nöqtəsinin koordinatları 2, 0-dır. Yəni, burada x-in qiyməti, m-in qiyməti, yəni 2-dir, n-in qiyməti 0-dır. A isə deməli 1-ə bərabərdir. C 4 olmaq üçün A-da deməli burada 1 olmalıdır ki, olsun x çıx 2-nin kvadratı. Və bunun da açılışı x kvadratı çıx 4x plus 4-dür. İndi buradan tapıram ki, A 1, B mənfi 4, C isə 4-dür. Bizdən 2A plus B plus C-ni soruşur. 2 vur 1, çıx 4, üstə gəl 4. Getdi və doğru cavab qalır 2. Baxaq növbəti suala. Poliqram verir. BD diaqonaldır. Bucaq 1, üstə gəl bucaq 3, 60 dərəcədir. Bucaq 1, üstə gəl bucaq 3, 60 dərəcədir. Bucaq 4 plus bucaq 2. 4, 2, 150 dərəcə olarsa, bucaq 1-in dərəcə ölçüsünü bizdən soruşur. Aha, paraleqramdır. Deməli, qarşı tərəflər bir-birinə paraleldir. Bunun onları kəsəndir. Bu bucaq, bu bucağa bərabərdir. Yəni, bu da elə 3-dür. Sonra, bu bucaq, bu bucağa bərabərdir. Bu da 3-dür. Başqa, mən 1 ilə 3-ün cəmini bilirəm. Bu deməkdir ki, mən 2-ni tapa bilərəm. Bax, bu 2-ni tapa bilərəm. Hansı haradan tapıram? Bax, bu 3 bucaqdır. Bax, bu 3 bucaqdır. Bu 3 bucaqdan 1 ilə 3-ün cəmini bilirəm. 2 bucaq, 2-nin dərəcə ölçüsünü tapa bilərəm. 3 bucağın daxil bucaqların cəmi 180 dərəcədir. Bucaq 1 plus, bucaq 3 plus, bucaq 2, 180 olmalıdır. 1 ilə 3-ün cəmini bilirəm ki, 60-dır. Gətirib yerinə qoyuram və bucaq 2-ni tapıram. Bucaq 2 bərabərdir 120 dərəcə. Bucaq 2-ni tapdımsa, gətirib burada yerinə qoyub bucaq 4-ü tapa bilərəm. Bucaq 4 plus bucaq 2-nin yerinə 120 dərəcə yazıram və bucaq 4-ü tapıram ki, 150-dən 120 çıxanda 30 dərəcə. Bucaq 1-i bizdən soruşur. Paraleqramın qarşı bucaqları bir-birinə bərabərdir. Bax, bununla 1 ilə 4 bir-birinə bərabərdir. Deməli, 4 də 30 dərəcədirsə, bucaq 1 də 30 dərəcə olacaq. Doğru cavab 30 dərəcə. Bu da yazdım 30 dərəcə. Növbəti 79-dan ifadəsini sadələşdirin. Görüm, görsənir mi? A çıx 2B vurulsun. Sürətdən 4-ü mərtəcə xaricin çıxarılır. Sürəti belə yazılıb da. Misalı yazıram 8B. Burada da A kvadrat çıx 4B kvadratıdır. Aha, belə yazaq. A çıx 2B vurulsun. Buradan 4-ü mərtəcə xaricin çıxarılıram. A plus 2B. Məxrəsdə də A kvadrat çıx 2B-nin kvadratı kimi yazsaq. Bu A çıx 2B, A plus 2B-dir. A plus 2B ilə A plus 2B ixtisar gedir. A çıx 2B ilə A çıx 2B ixtisar gedir və nəticə qalır 4. Doğru cavabımız 4-dür. Harada yazam. Belə yazam, bunun cavabı 4-dür. Növbəti 80-də deyir, A-nın hansı ən böyük qiymətində bu ədədi 45-ə bölünər? A-nın hansı ən böyük qiymətində 4A, 9B. Ədədi 45-ə bölünür. Deməli, 45-ə bölünmək üçün bu ədəd 9-a və 5-ə bölünməlidir ki, 45-ə bölünsün. Onda B ya 0-dır, ya 5-dir ki, 5-ə bölünməlidir. Yəni, ədədin son qiyməti ya 0-dır, ya 5-dir ki, 5-ə bölünsün. Yerdək halda 9-a bölünmək. Görək, hansı halda 9-a bölünür? Bizdən ən böyük qiymət istəyir. Ən böyük qiymət istəyirsə, onda 0-ı götürməyək də. Sonu 5 olsun ki, bu ən böyük ədəd olsun. Ona görə də 4 plus A plus 9 plus B-nin yerində artıq 5 yazıram. Bərabərdir. Görək neçə alınır? 14, 18 plus A. İndi mən burada A-nın yerinə hansı ən böyük qiyməti qoya bilərəm ki, bu ədəd 9-a bölünsün.
18-dən sonra 27 9-a bölünür də. 18-in üstünə də 9 gələndə 27 eləyir, elə? Bəli. Deməli, ondan A-nın qiyməti də 9 olmalıdır ki, ən böyük qiyməti daha doğrusu 9 olmalıdır ki, bu ədəd 45-ə bölünsün. B-nin yerinə 0 yazsaq, bəs neçə olasıydı? 13 plus A yazasıydıq. B-nin yerinə 0 yazaq, bir dənə onu da yoxlayaq ki, A-ya ən böyük qiymət. Düzdür, 90 böyük qiymət verə bilməyəcəyin onsuz da. Yenə də 0 yazsaq, 13 plus A olasıdır. 13 plus A və bunun da 9-a bölünmək üçün A-nın yerinə 5 qoymalıyam. 5 də ən böyük deyil də, bizə ən böyük qiymət qoy deyir. Ona görə də elə 9 doğru cavab olur. Hesab 1-də düz bucaqlı paralel betin 3 müxtəlif üzvünün sahəsini veribdir də. 2, 5, 10. Düz bucaqlı paralel betin tam səthinin sahəsi 2 və 3 müxtəlif üzvünün sahələridir. Bax, bu şəkildə düzdürümüz. Burada indi biz bilirik, birinin sahəsi 2-dir, birinin sahəsi 5-dir, birinin də sahəsi 10-dur və hesablayırıq. 15, 17, 17-ni də 2-ə vuranda 34. Deməli, sahəmiz olacaq tam səthinin sahəsi 34. Belə, 7, 17, 34 düz. Sonra, həştad 2-yə baxaq. Deyir, əvvəlcə səbətdən 6 alma, sonra qalan almaların sayının 3-də 1-i qədər və daha 6 alma götürdülər. Bax, səbətdə bilmirəm nə qədər alma var. Deyək ki, x alma var. X alma var. Əvvəlcə səbətdən 6 dənə alma götürdülər. X əvvəlcə 6 dənəsini götürdülər x-dən. Sonra qalan almaların, qalan alma nə qədərdir? X çıxı 6. Qalan almaların sayının 3-də 1-i qədər. Sonra deməli götürdülər 3-də 1 x çıxı 6. Bax, bu qədər alma götürdülər. Sonra əvvəlcə 6-dən götürüblər. Sonra bu qədər götürüblər. Bura yazım götürülənləri. Və daha 6 alma götürdülər. Sonra yenə 6 alma götürdülər. Nəticədə səbətdə əvvəlki almaların yarısı qədər alma qaldı. Əvvəlcə səbətdə neçə alma var idi? Məsələn, təhlil qurmaqla həll edin. Deməli, nəticədə səbətdə nə qədər qaldı? Əvvəlki almaların yarısı qədər alma qaldı. Deməli, əvvəlki almaların yarısı qədər biz götürmüşük. Gəl, onda bunları toplayıram. Və bütün nəyə bərabərdir? Deməli, almaların sayının yarısına. Buradan x-i tapıram. 6 üstə 6, 12 üstə gəl, 3-də 1 x çıx. 3-də 1-i 6-ya vuranda eləyir 2. Bərabərdir x böl 2-yə. 12-dən 2 çıxanda 10 plus 3-də 1 x bərabərdir x böl 2-yə. X-ləri bir tərəfə keçirdim. Ona ortaq məxrəc 6. 3x-dən 2x-dən də x bərabərdir ona. X-də bərabərdir 6-ın ona vuranda 60. Deməli, tapdıq ki, əvvəl deməli, səbətdə 60 alma var idi. Doğru cavabımız 60-dır. Onu soruşur da, hə, 60. Baxıq, həştad 3-ə deyir. Düz bucaqlı ABC 3 bucağında. Və burada çəkək yazaq. Aha, düz bucaqlı ABC 3 bucağında C, A, C, B. Yəni, bu bucaq 90 dərəcədir. CD perpendikulyardır AB-yə, yəni hündürlükdə çəkilibdir. AD 2-dir, DB 8-dir. ABC 3 bucağının sahəsini soruşur. ABC 3 bucağının sahəsini bizdən soruşur. Deməli, biz 3 bucağın sahəsini tapmaq üçün onun, deməli, düz bucaqda, 3 bucaqda ya qat etdərini bilməliyəm, ya da ki, hündürlüyünü bilməliyəm ki, adi üç bucağın sahəsi ilə tapaqdan. Katetlərini tapmaq üçün, bura A, bura B-dirsə, belə bir düşür bilirik ki, düz bucağın üç bucağın düz bucaq təpəsindən hündürlük çəkilibsə, B kvadratı bərabərdir. 8 vurulsun 10-a. Həştad. B neçə olur onda? Kökətdə həştad. A üçün də bunu yazıram. A kvadratı isə bərabərdir. 2 vurulsun 10-a. Yəni 20. A da olur, kök altda 20. Onda sahə, deməli, katetləri hasilinin yarısıdır da, kök altda eşitlət vurulsun, kök altda 20. Bax, belə. Bu da olur 2-də 1, kök altda 10, 8-də 20-yə vuranda 1600.
1600-dən 40 çıxır kök. 2-də 1-i 40-a vuranda cavab olur 20. Doğru cavabımız 20-dir. Yəni, belə də tapmaq olar. Və yaxud da hündürlüyü tapıb, bilirik ki, h kvadratda nəyə bərabərdir? 2/8-ə də betonuzdan ayırdığı parçalara. 2/8-ə. H da buradan bərabərdir 4-ə. Hündürlüyü tapdıq, onda sahəni tapıram. Tərəf tərəfsə edilmiş hündürlüyü asilinin yarısı. Tərəfimiz də 8 də gəlir ki, 10-dur. 42 bəndə 20. Yəni, bu iki üsul da doğrudur ki, iki üsulundan da eləmək olar. Əvvəlcə hündürlüyü tapmaq, sonra sahəni tapmaq və yaxud da əvvəl katetlər tapıb, sonra sahəni tapa bilərik. Baxaq indi 84-də. 84-də isə deyir ki, İsmət kitabı hər gün eyni qədər səhifə oxumaqla 15 günə bitirməli idi. Hər gün eyni qədər səhifə oxumaqla 15 günə bitirməli idi. Lakin o, hər gün nəzərdə tutduğundan 3 səhifə çox oxuyaraq bu kitabı 10 günə bitirdi. Bax, belə deyək, nəzərdə bilmirəm də nə qədər tutubdu nəzərdə. Deyək ki, hər gün x səhifə oxumalı idi. Hər gün x səhifə oxumalı idi. Hər gün eyni qədər səhifə oxumaqla 15 günə bitirməli idi. Deməli, kitabın səhifələri oldu 15x-dir. 15 günə bitirməlidir. Lakin o, hər gün nəzərdə tutduğundan 3 səhifə çox oxudu. Nəzərdə x tutmuşdu, hər gün x üstə gəl 3 oxudu və bu kitabı 10 günə bitirdi. 10 günə kitabın səhifələri bitdi. Kitabda neçə səhifə var? Məsələn, tənik qurmaqla həll edin. Deməli, bu bərabərdir elə 15x-ə. Kitabın səhifələri eynidir də. Buradan həll edirəm və x-i tapıram. 15x-dən 10x çıxanda 5x bərabərdir 30-a. X də bərabərdir 30-u 5-ə bölürəm 6-ya. Deməli, x-i tapdıq ki, x 6-dır. Yəni, İsmət əvvəlcə hər gün 6 səhifə oxumalı idi və 15 günə bitirməli idi. Gəlin görək, kitabda neçə səhifə var? 15-i 6-ya vururam. Deməli, kitab 90 səhifədən ibarətdir. Doğru cavab 90. Və növbəti 85-də çevrənin ən uzaq 2 nöqtəsinin koordinatları verib bu çevrənin tənliyini yazın. Çevrənin ən uzaq nöqtəsinin koordinatları o deməkdir ki, yəni diametrin uc nöqtələridir də bu nöqtələr. Ən uzaq nöqtələr, bax belədir, çevrənin ən uzaq nöqtələri, bunlarda da diametrin bu uc nöqtələridir. Gəlin onda görək, bu diametr nə qədərdir, yəni diametrin uzunluğu nə qədərdir? Bu nöqtə 3, mənfi 2-dir, bu nöqtə isə mənfi 5, 4-dür. Mənfi 5, 4-dür. Aha, indi bir orta nöqtəsini tapmalıyıq çevrənin mərkəzini, bir də radiusunu tapmalıyıq. Orta nöqtənin koordinatlarını tapaq ki, deməli, kənarların cəminin yarısı mənfi 5 plus 3 böl 2 orta nöqtəsinin koordinatları mənfi 1, bir də 4 üstə gəl mənfi 2 böl 2, bu da olacaq 4-dən keçəndə 1. Deməli, bu da oldu 1. Sonra... İndi bunu yazdıq. Orta nöqtəsinin koordinatlarını tapdıq ki, mənfi 1, 1-dir. Bir də gəlin, radiusu tapaq. Radiusu tapmaq üçün biz diametrin uzunluğunu tapmalıyıq. Diametrin uzunluğu da 2 nöqtə arasında qalan parçanın uzunluğu mənfi 5, çıx, 3-ün kvadratı, üstə gəl, 4, çıx, 2-nin kvadratı. Mənfi 2-nin kvadratı daha doğrusu. Gəlin tapaq. Mənfi 8-in kvadratı 64 plus. Bu da nə olur? 4 üstə gəl 2. 4 üstə gəl 2. 4 üstə gəl 2 eləyir 6. 6-ın kvadratı 36. 64-ün üstünə 36 gələndə 100 eləyir. 100-dən də çıxır 10 kök. Deməli, diametrin uzunluğu 10-a bərabərdir. Onda radiusumuz neçədir? 5-dir. İndi çevrənin tənliyini yazaq. Çevrənin tənliyi ilk hız çıxılsın A, yəni A burada mənfi 1-dir. Mənfi olduğunu görə çıxmanı üstə gələ çevirir, kvadratı. Üstə gəl, Y çıxılsın B, B də 1-dir, kvadratı bərabərdir R-in kvadratı. R-də 5-dir. 5-in kvadratı deyilir, 25. Bax, bu şəkildə çevrənin tənliyini yazmış olduq. Belə, bugünkü imtihanda iştirak edən suallarınızı paylaşdıq. Bu videomuzda bu qədər. Sağ olun.